ermənilərin Cırabird adı ilə dünyaya tanıtmağa çalışdığı Qarabağın Çələbi xalçaları. Qarabağ qrupuna aid çələbi xalçaları haqqında ilk məlumata 17-ci əsrin sonları Səfəvilər dövründə rast gəlinir. Çələbi xalçaları Avropa və ABŞ-da bəzən səhvən Qazaq xalça qrupuna aid edilir. Bu xalçanın digər geniş yayılmış adı isə Günəşin doğmasıdır. Xalçanın belə adlandırılması onun mərkəzindəki naxışla bağlıdır. Üzərindəki 16 şuadan 12-si ayları, 4-ü isə fəsilləri dünyanın istiqamətlərini bildirir. Adətən xalçalar bölgənin, tayfanın, nəslin adı ilə bağlı olur. Çələbi xalçaları da Çələbi nəsli ilə bağlıdır. Cəbrayılda və Bərdədə Çələbilər kəndləri var. Çələbilər 16-cı əsrin ikinci yarısında Kiçik Asiyadan Azərbaycana gəliblər. Çələbilərin seçilən başçılarından olan Hacı Qaraman 16-17-ci əsrlərdə Cəbrayıl ərazisinə köçüb və burada məskən salıb. Sözün mənşəyi qədim türk sözü olan çələblə, yəni yaradan sözü ilə əlaqələndirilir. Şərqşünas Bartoldun məlumatına əsasən ilk dəfə çələbi sözünə 14-cü əsrin yazılı mənbələrində rast gəlinir. Lakin şəxs adı kimi Çələbi adına 1284-cü ildə vəfat edən Sufi təriqətinin rəhbəri Husaməddin Çələbi də rast gəlinir. 15-ci əsrə aid Azərbaycan Sufi poeziyasında Çələbi aşiq mənasında səslənib. Azərbaycandan başqa Çələbi məkan adına Türkiyədə, İranda, Kırımda rast gəlinir. Rusiyanın Çiləbinsk şəhərinin adı da türk sözü olan Çələbi ilə bağlıdır. Bu ada tarixi şəxsiyyətlərin adında da rast gəlinir. Məsələn, Övliya Çələbi, Hacı Çələbi xan. 1927-ci ildə yaradılan manufaktura tipli xalça emalatxanası Çələbi xalçalarının kütləvi istehsalı ilə məşğul olmağa başlayır. Sonralar həmin müəssə Azər xalçaya çevrilir. Qarabağ işğal ediləndə xalçaları ələ keçirən ermənilər sonradan onları erməni xalçaları adı ilə dünyaya tanıdırdılar. Ermənilər bu qədim Azərbaycan xalça adını Cırabirdlə əvəz ediblər. Cırabird ermənilərin Ağdərəni işğal etdikdən sonra şəhərə verdikləri addır. Onlar bu uydurma adı həm şəhərə, həm də xalçaya verməklə saxta tarix yaratmağa cəhd edirlər. 19-cu əsrin sonları 20-ci əsrin əvvəllərində Cənubi Qafqazda nəinki bu adda xalça heç yaşayış məntəqəsi belə qeydə alınmayıb. Qarabağ xalça sənətkarlığı haqqında dərc edilən materiallarda da Cırabird adı ilə bağlı heç bir məlumat yoxdur. Qarabağı talan edən işğalçılar satdıqları xalçaların sonradan azərbaycanlılara satılmayacağı ilə bağlı alıcılarla şərt də kəsirdilər. 18-20-ci əsrə aid çələbi xalçaları uzun zamandır ki, dünya kolleksiyalarına daxil olub. Bu xalçalar beynəlxalq hərraclarda yüksək qiymətləndirilir.
Hazırda Paris'deki Louvre Müzeyində, İstanbul'da Türk ve İslam Əsərləri Müzeyində Çələbi xalçaları qorunur.